21 yaşlarımız və hər ikisi səfər qarşılaşması oldu. Kosovada yığmamız 0-2 hesabı ilə məğlub oldu və daha sonra İrlandiyada, İrlandiyanın 21 yaşlarına da 0-1 hesabı ilə uduzduq və hətta 90 üstə gəl. Son olaraq bizim futbolçular meydanı tərk etmişdi. Kundrak əla keçdi, Krivatsik üzər meydançası onun ötürməsi. Qapıya doğru zərbə və top qapının üstündən keçir. Balmaz Varuş klubunda belə bir çətin adı var bu klubun. Çıxış edir və indi qonaqlar hesabı aça bilərlər. Qapı boşdur və 1-0. Adam Zima. Qaborma Kram vurdu qolla, qonaqların üstünlüyü var. İndi isə hesabı bərabərləşdirmək üçün yaxşı imkan var. Amma son anda müdafiəçi Fəhmi Mural Bəylinin zərbəsindən sonra topu demək olar ki, boş qapıdan çıxara bildi. Sağcana ötürmə Fəhmi Mural Bəyli. Sərtan Taşqın geriyə öz zonasına qayıtdı. Özəncan topu Fəhminə qaytarır. Fəhmi Mural Bəyli. Fəhmin hələ ki topa nəzarət edir amma. Komanda yoldaşını zərbə mövqeyinə çıxara bilmədi. Özəncan köksü rəqib ustalıqla keçdi. Önü boşdu, qapı qarşısına ötürmə və qapçıdan qaydan top, daha bir zərbə bu dəfədə top. Adam Ziman üstünə getdi bu dəfədə. Top Kamal İbrahimovdadır, indi müdafiədən topu çıxarmalıyıq. Və təəssüf ki, acılı səhvi o verdiyəcək meydançasına ötürmə. Adı vəziyyətlə səhv edirik və ikinci qol qapımızdadır, bəli. Belə səhvi o vermək olmaz. Davam şərəsi verdi, qismət alıyıb. Özəncan, solcan, Lonir Krivatsiyuk, solcan, Öncər meydançası. Daxil ola bilər və İnqilab Məmmədov penalti nöqtəsini göstərir. Və İnqilab Məmmədov penalti nöqtəsini göstərir. Gəlin, baxaq. Hesab fərqini azaltmaq üçün çox yaxşı imkanı var. Oyunun 49-cu dəqiqəsi İtiram Şafirdiyevin qapıya zərbəsi və hesab fərqini azaldırır. 2-1. Forqaş topu birbaşa əcər meydançasına göndərir. Qalı Mustafa Zadə topu uzaqlaşdıra bildi, qapı qarşıdan uzaqdan qapıya zərbə olacaqmı və Anton Krivatsiyuk ama yenidən Macaristan komandası hücumu devam edir. Bu da 3-cü gol. Bu da sizə 3-cü gol. Yaradıcılığından çox bizim müdafiəçilərin kobud səhvləri önəmli rol oynadı. Sərtan Taşqın indi sağcanda yaxşı topu qəbul etdi. Qapı qarşıdan onu ötürməsi başlar. Qol vurmaq olardı, fərqlənmək olardı amma. Və vurdu, səhv etməmsə ayağına İsmail İbrahimlinin. Rəqib futbolçu hakim bunu görmədi. Renat Tadaşov top ələ keçirdi. Renat Tadaşov sürətli irəliyir. Rəqibin üzərinə gedir. Cərməyin açısı daxil ol ötürmə verdi. Qapı qarşısında daha bir ötürmə. Zərbə vurmaq lazımdır və top qapı dürünlə geri qayıdır. Özəncan köksü. Hakim işarəsini verdi. Qismətin cərməyin açısına tərəf ötürməsi. Məlum Mustafa Zadama top qapıdan ələ keçir. 66-cı dəqiqə Dalqaryan da 1-2 hesab ilə geridəyik. Macaristanla yoldaşlı onu qismət alıyıb. Sağcan Sərtan Taşqını yaxşı gördü. Top bizdə də hücumu davam etdirmək lazımdır. Cəl meydançasına doğru ötürmə və sinəsi ilə topu qapıdan keçirir. Renat Dadaşov. Səhv etməmcə sinəsi ilə topu qapıdan keçirdi. Bu onun ustalıq səviyyəsidir. Gəlin baxaq təkrara budur. Sərtan Taşqın ötürməsi cəl meydançasına. Bəli sinəsi ilə, sinəsi ilə. Budur bu futbolçunun artıq ustalıq səviyyəsinə xəbər verir. Necə sinəsi ilə topu atdı uzaq küncə. Potensialını ortaya qoya bildi Qazaxıstanla maçda. Bəlkə də bu səbəbdən bu start heyətində meydanda yox idi. İndi Səfəri Dəviyevin imkanı var. Qapçını yerdə qoyur. Qapı boşdur amma bir qədər gec oldu və topu geriyə göndərir. Qismət Aliyev. Təəssüf, şans əldən veririk. Azacıq cəldi lazım idi amma hücum davam edəcək. Çarşıda cərməyin açısı daha bir ötürmə və bu ötürməyə. Əlici məqamda qapıya zərbə vurmaqda. Məli gəl ki, bir qədər gecikdi. Qapı qarşısına başdı. Zərbə və Anton Krivatsiyuk. Anton Krivatsiyuk hesabı bərabərləşdirir. Müdafiəçisi kimi yox. Solcuna müdafiəçisi kimi effektli olduğunu yavaş-yavaş göstərir. Düzdür, bu standart vəziyyətdir. Burada fərqi yoxdur. Mərkəz müdafiəçisi kimi də gəlib başla fərqlənə bilərdi. Halisin qapı qarşısına ötürməsi başlar zərbə alınmır və Renat Dadaşov topu cərməyə açısından uzaqlaşdırır amma top yenə qonaqlardan uzaqdan qapıya zərbə Kamran İbrahimov. Təkrar zərbə və ikinci cəhdə qoymadı təkrar zərbəyə Kamran İbrahimov əla oynadı. 5 dəyişiklik bizdə Renat Dadaşov, Murad Mahmudov, 2 Muradov 3, Fərid Nəbiyev 4 və Elvin Sərkarov 5 dəyişiklik bizdə 5 dəyişiklik o və indi 3 dəqiqə, 3 dəqiqə lav olundu ikinci sənsas vaxtına. İsmail İbrahimli top ələ keçirdi. Sağcına Sərtan Taşqın. Yenə Sərtan Taşqın yaxşı oynadı. Fərid Nəbiyevlə Sərtan Taşqın sağcına sürət yığmağa başlayıb. Cərməyə açısı yerlə ötürmə. Renat Dadaşov zərbə olacaq mı? Amma zərbəni vuran. Murad Mahmudov idi top. Qapı dirindən geri qayıdır. Macarlar topu uzaqlaşdırırlar. Yox.
İnqilab Məmmədov görüşü başa vurdu. Beləliklə